Sizləri salamlayıram doğma Xan Lənkəranında. Lənkəran rayonu Səpərədi kəndindən. Səpərədi kəndi ki, adı ilə məşhur olan, yəni yaxşı bir şeylərlə məşhur olan bir kəndimizdir bura. Deməli bizim kəndimizdə Asiman adlı dəyərli qardaşımız var, dəyərli dostumuz var. Həm də Asiman mənim uşaqlıq dostumdur. Bu əl işləri hamısı Asimanın özünə məxsusdur. Deməli Asiman istənilən bir adamın şəklini bir baxışı ilə çəkə bilər. Kim də istəyirsə əgər Asiman qardaşımıza müraciət edə bilər. Hər növ şəkillərimizi belə bir gözəl çıxardır. Asiman, bu şəkilə görə sənə çox təşəkkür edirəm. Mənim həyatımda belə şəkil var. Sağ olun. Həqiqətən, heç iPhone mənim şəklim belə çəkir. Sən belə çəkirsən mənim şəklimi. Bilirəm bu şəkilə görə səni çox narahat ediblər. Amma ki, pislik elə insanların özlərində qalar, rüzgünü yetirən Allah. Əlbəttə, bizdən ancaq yaxşılıq gəlir. Hə, bizdən ancaq yaxşılıq Bizim işimiz ancaq budur. Hə, bizim işimiz ancaq budur. Allah sənin can sağlığı versin. Zarafatsız sən bunu necə çəkirsən? Uşaqlıqdan elə o qədər çəkmişəm. Bu istedad qalıbdı məndə. Allah adam elə bilir ki, həqiqətən. Bir də yaxından gətir İsmail, bunu yaxından çəkir. Adam elə bilir ki, həqiqətən bu şəkil deyə çıxardılıb prosta. Mən özümə baxıram, nəzə deyirəm şəkil mənə. Halal olsun sənə. Allah səndən razı olsun. Özə biz Asimanla uşaqlıqda dost. Uşaqlıqdan bir yerdə. Həmişəki kimi hala da bugünkü gündə də bizim dostluğumuz, qardaşlığımız davam edir. Davam edəcəkdir. Çünki bu dəyərli insandır. Sağ olasın. Bunun şəklini çəkmək mənim üçün böyük bir şərəfdir. Allah sənin köməyin olsun, sənə qardaşımsan, var olasan. İnşallah ki, Allahın izni ilə sənə bol-bol uğurlar arzulayıram və bir qardaş kimi həmişə sənin yanında. Sağ ol, mənim əziz qardaşım. Sağ ol. Söz